indiki gənclər onlar tam əminliklə bilirlər ki, onlar nə istəyirlər. Bəli, bəli, çox doğru. Bizim dəyərlər biraz başqaydı. İndi dəyərlər tam fərqlidir. Nə bilim, mənə maraqlı gəlir. Mənə çox və bir də çox patriotdurlar. Çox patriotdurlar, çox vətən sevərdilər. Bəli. Çox, tam başqa bir ruhdur. Baxın görün 44 günlük müharibədə kimlər həyatından keçdi? Həmən o gənclər. İndiki hətta David balaca uşaqdır da bacımın oğlu. Allah saxlasın. Allah sizinkilər saxlasın. Amma Azərbaycan bayrağını harada görür, gedir öpür. Narsan Polat Həşimovun portretini görəndə küçədə gedir belə qucaqlayır. Nə bilim, hansısa verilişdə, patriotik verilişdə soldatları görəndə, əskərləri görəndə artıq əli burada olur.